Salam əziz izləyicilərim, mən bugün sizə həzm sistemi orqanlarının müayinəsində qızıl standart sayılan endoskopiya haqqında məlumat verəcəm. Ümumiyyətlə, endoskopiya nədir? Endoskopiya həzm sistemi traktının yuxarı və aşağı şöbəsinin uzun rezin boru şəklində olan, uç hissəsində kamera və işıq sistemi yerləşən, vintləri vasitəsilə yuxarı, aşağı, sağa və sola hərəkət edə bilən bir alətlə müayinə üsuludur. Həzm sistemi traktının yuxarı şöbəsinin, yəni udlaq, qida borusu, mədə və 12 barmaq bağırsaq soğanağının və enən hissəsinin müayinə üsulu qastroskopiya adlanır. Həzm sistemi traktının aşağı şöbəsinin, yəni yoğun bağırsaq və incə bağırsağın son bölümünün, yəni terminal ileumun müayinəsi üsulu isə kolonoskopiya adlanır. Ümumiyyətlə, biz xəstələrimizə endoskopik müayinədən keçməyi hansı hallarda tövsiyə edirik? Əgər sizdə sadaladığım şikayətlərdən bunlardan hər hansısa biri varsa, məsələn, udma və çeynəmə problemləri, yuxu zamanı səs qısılmaları və quru öskürək, yemək qəbulundan sonra və ya ac qarına, mədə nahiyəsində ağrı və yaxud da ki, sancı hissi, təkrarlayan qusmalar, şiddətli qarın boşluğu ağrıları, şiddətli döş qəfəsi ağrıları, şiddətli sinə ağrıları, bağırsaq adətində dəyişkənlik, qəbizlik və yaxud da ki, bağırsaq tənbəlliyi, təkrarlayan və keçməyən ishallar, həzm sisteminin vaxtı ilə diaqnozu qoyulmuş hər hansısa bir patologiyasının yenidən dinamik müşahidəsi zamanı, mədə bağırsağın rengin müayinəsi zamanı ortaya çıxan hər hansısa bir patologiyanın aşkara çıxardılması üçün, nəcis ifrazatının qanlı olması zamanı, çölyak şübhəsi, xərçəng şübhəsi və s. kimi bu şikayətlərdən hər hansısa biri və bir neçəsi sizdə varsa, mütləq şəkildə qastroenteroloqa müraciət edin və müayinə olunun. Çünki vaxtında və dəqiq qoyulmuş diaqnoz hər birimiz üçün ikinci şans deməkdir. Şansınız bol olsun.